bizim mərkəz. Tamam, sen dur orada, çok yani. Dur bakayım diyor. Bak burada, burada futbol oynamış ya. Burada o kadar futbol oynamış ya. Bak burada. Burada, merkezi şeye gidiyor. Stava var, rahleşler gidiyor. Bravo. Abi. Güzel günler oldu be abi burada. Ha. Burada Mehter'in bağıydı. Ha? Burada Mehter'in bağıydı. Yoktu arası. Tam iki dağılık. Tam iki dağılık. Ha, görürsen bizi abi. Bax, mənim uşaqlığım burada keçir. Bax, bu məktəbdə keçir. Çox gözəl yerlərdir, abi. Burada qalır. Voleybol şefkası idi. Turbalarıdır. Burada voleybol oynuyorduk biz. Hə, turbalara qalıb. Hər ikisi. Hə, görürsən, şefkə yoxdur, turbaları durur. Şefkinə məktəb. Bura uşaq bahçəsi idi. Ha? Bir tərəfdə uşaq bağçası idi. Mənim mamam burada işləyirdi uşaq bağçasında. Gəldi. Bax, bura məktəbin direktoru idi. Bax, məktəbin direktoru. Olan yer. Bax, bir bura. Davudu aparıblar hamısını. Eləmən lütfen, burada internat idi bizim. Uşaqlar, internat. Cavid. Bu fındıq ağaçlarını təzə əkirlər. Yəqin ermənilər əkir. Burada məktəb. Söndür gedir. Söndür gedir, alam əsək.